5 dekabr Las-Vegas'da 61 kilo çəki dərəcəsində WBC çempionu Devin Haney agresiv soluxay Giorgio Diaz'la qarşılaşdı. Soluxay və sağalay boksçuların döyüşündə əsas aspekt qabaq ayaqdır. Bu elementdə Haney'nin ayağı Diaz'ın ayağının arxasındaydı və sağı vurmaq üçün əlverişli məqamdaydı. Devin cebdə saxlayıb sağ krosu keçirirdi. Diaz isə sol aperkotları bədənə nallayırdı. 4-cü raundda Meksikalı Macho Haney'nin ayağına girir və 3 ballıq prosoku işə salar. 6-cı raundda Devin Haney'nin sağ zərbələri daha da çox hədəfə çatır. Boksçular daha da agresivləşir və son saniyələrə kimi var gücü ilə bir-birlərini aşırtmağa çalışırlar. Haney sağ hookları daha çox vurur. Diaz isə bədənə ağır bambioşkaları keçirir. Nəticədə Devin Haney hakimlərin yeşdirli qərarı ilə qələbə qazanır.